Paşinyan nəstat davacanları Ermənistanda Paşinyan əleyhinə miting keçirilib. Paytaxt İravanda Azadlıq meydanında baş tutan aksiyada etirazçılar baş nazir Nikol Paşinyan və onun komandasının istifasını tələb ediblər. Yerli mətbuatın verdiyi məlumata görə aksiya Ermənistanın vətənin xilası naminə hərəkatının təşkilatçılığı ilə baş tutub. Haydenika! Arad Nikol Payastan! Arad Nikol Payastan! Arad Nikol! Yerli medyanın verdiği məlumata görə miting iştirakçıları Nikol xaindir kimi şuarlar səsləndiriblər. Aksiya zamanı polislə etirazçılar arasında toqquşmalar qeydə alınıb. Ոստիկանության եւ Հանգիստ ժողովուրդ քեզեկես Baş nazir Nikol Paşinyan və onun komandasının istifası tələbi ilə keçirilən miting hökumət binasının qarşısında başa çatıb. Daşnakstyum partiyasının təmsilçisi İşxan Sagatelyan bildirib ki, onlar bazar ertəsi bütün ölkə boyu itayətsizlik aksiyalarına başlamağı planlaşdırırlar. Vüqar Ağayev, Baku TV.